Lənkəranın möhtəşəm tikili abidələri arasında mayak və həbsxana deyilən qədim binalar vahid kompleks şəklində fəaliyyət göstərib. Mayakın bünövrəsində xüsusi bir quyu da var ki, həmin quyudan keçmiş həbsxana binasına gedən tunelə bənzər yeraltı yol başlanır. Hər iki binanın arasında olan gizli yeraltı yol hal-hazırda tutulub. Bu tunellə gəmi ilə gətirilən dustaqlar mayaqdan zindana aparılıb. Deyilənlərə görə bu tunelin yan divarlarında hər 2 metrdən bir ayrıca rəflərdə şam yandırmaq üçün şamdan əvəzi saxsı nəlbəkilər olub və bu yolda 2 nəfər yan-yana ayaq üstə sərbəst yeriyə bilirmiş. Qalaların hər mərtəbəsində 7 dairəvi otağın mövcudluğu bir daha sübut edir ki, bu tikililər eyni məqsədlə inşa edilib. Mayakın hündürlüyü fənərlə birlikdə 33,4 metr, divarlarının qalınlığı isə 2 metrdir. Qala düşmən hücumlarından qorunmaq məqsədi ilə tikilib. Məlumatlardan bəlli olur ki, yeraltı bunların bir-birindən əlaqəsi olub və eyni zamanda çay tərəfə, dəniz tərəfə də bunların çıxışları olub. Bu bir tarixi abidədir. Bugün bunu gələn turist görəndə, gedib ona baxanda, o bizim burada yaşayan insanların tarixi haqqında, onların keçmişi haqqında, həyat tərzi haqqında məlumat əldə edir və ona məlum olur ki, burada yaşayan insanlar hansı mədəniyyəti yaradır.